Hiç yaddan çıkarılmaz değil ki. FETÖ'nün regional şəbəkələşməsinin, yani o regional şəbəkələrin içərisində Azərbaycan şəbəkəsinin kifayət qədər demək yer tutduq. Və hətta müəyyən dönəmləri xatırlayırsınız bu 2010'lar və ondan sonraki müəyyən dönəmdə. Yadınıza salın, prezident aparatının administrasiyanın rəhbərinin ən yaxın köməkçisi, katibi, kitablarını yazan, çıxışlarını hazırlayan, siyasətini müəyyən edən adam, şəxs FETÖ'nün ən önəmli figurlarından biri kimi oldu. Və yeri gəlmişim, vəzifədən çıxarılandan sonra da hər hansı bu istiqamətdə bir təklif verən və yaxud bir çıxışı ilə də yadda qalmadı. Mən, nəyin təksibini verəcəkdir? Ortada o qədər ciddi faktor var. Mənim eşitdiyimə görə də yenidən o müəyyən o FETÖ şəbəkəsi ilə baxdı. Adı keçən şəxslərin yenidən müəyyən qədər canlanması bu seçki ərəfəsində müşahidə olunurdu. Mən elə gəlir ki, yəqin ki, bu məsələdə də demək, müvafiq tədbirlər görülməsi görülər yəni ki.